Ağdamın Mahrızlı kəndində fərdi yaşayış evi yanaraq külə dönüb, hadisə zamanı bir ailənin 4 üzvü xəsarət alıb. Baş verən yanğının söndürülməsi üçün hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə bölməsi çağırılıb. Yanğın söndürənlər alovu söndürərək qonşu evlərə keçməsinin qarşısını alıb. Yanğın zamanı 17 yaşlı Arzu Məmmədova, 40 yaşlı Səkinə Məmmədova, 44 yaşlı Aygül Məmmədova, 10 yaşlı Rauf Məmmədov Ağdam Mərkəzi rayon xəstəxanasına yerləşdirilib. Tüstüdən zəhərlənən 4 nəfərdən birinin Aygül Məmmədovanın vəziyyəti ağırlaşıb. Aygül Məmmədova zəhərləndikdən sonra beyin hüceyrələri pozulub və beyninə qansızma baş verib. Hürü.